Və bizim bununla bağlı bir sürətimiz də var. Mən istəyirəm o sürətə baxaq, ümumiyyətlə kim, harada, necə istirahat edib ona baxaq. Ondan sonra hələ bizim qabağda deyirəm, axı iki mövzumuz da var, onlardan da daha çox. Çalışıb yorulan məşhurlar yay gələn kimi üst tutdular istirahət mərkəzlərinə. Kimi ölkə daxilində, kimi isə ölkə hüdudlarından kənarda dincəldi. Bəs görəsən, hansı məşhurlar yayı fürsət bilib xarici ölkələrə üst tutdu? Tez-tez istirahətə yollanan müğənnilər arasında Sevda Yəhyayeva ilk sıralarda yer alır. Bu yay o qardaş ölkə Türkiyədən sonra Londona üst tutub. Yayın isti günlərində bir deyil, bir neçə xarici ölkəyə üst tutan teleaparıcı Zülfiyə Bayramova, İlqar Mikayloğlu ilə başlayan Barcelona və İbiza səfərini oğulları Nahid və Ceyhunla birlikdə Maldivdə sonlandırdı. Onların yaşadığı ekstrem dolu anlar böyük marağa səbəb oldu. Gülay Zeynallı qızı Sahilə ilə birlikdə Fransaya üst tutdu. Xatirə İslam istirahət üçün Türkiyəni seçdi. Günay İbrahimli isə yayı İtalyanı gəzərək keçirmək istədi. Kişi müğənnilərdən Zamiq Hüseynov Bodrumda dincəldi. Rüfət Axundov isə Dubai istirahət üçün uyğun bildi.